Əhalinin elektrik enerjisi ilə fasiləsiz təminatı üçün Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Abşeron rayonunda qışa hazırlıq işləri başa çatdırılıb. Lazımi tədbirlər qarşıdakı aylarda da Novxanı, Göradil, Fatmayı, Məhəmmədi kəndlərində və idarənin xidmət göstərdiyi digər ərazilərdə elektrik enerjisinin verilməsində heç bir çətinliyin olmayacağına zəmanət verir. Son dövrlər Azərişıq Açıq Səhmdar Cəmiyyətinin bağlar, enerji təchizatı və satış idarəsinin xidmət ərazisində xeyli iş görülüb. 35-6 kilovoltluq Sarı Qaya, Fatmayı, 35-10 kilovoltluq Məhəmmədi yarımstansiyalar yenidən qurulub və ya inşa olunub. Yarımstansiyalar iki tərəfli qıda mənbəyi ilə təchiz edilib, transformatorlar quraşdırılıb. İstehlakçıların dayanıqlı, keyfiyyətli elektrik enerjisi ilə təmini üçün yeni hava veriliş xətləri çəkilib. Yeni inşa olunan Fatmayı yarımstansiyasının xidmət ərazisindəki 6 kilovoltluq fiber 1 və bağ 8 hava xətləri üzərindəki transformatorların iki tərəfli qidalanmasının təmini texniki itkilərin azaldılmasına da imkan yaradır. Binəqədi Novxanı yolunun yenidən qurulması ilə əlaqədar yol kənarı hava veriliş xətləri ləğv olunub, yol keçən orta gərginlik xətləri kabel xətləri ilə əvəzlənib. Bağlar enerji təchizatı satış idarəsinin xidmət ərazisində 99 ədəd yeni güc mərkəzi yaradılıb. 15 ildir Novxanda yaşayıram. Allaha şükür Novxanda işıqda problem yoxdur. Hər bir şəraitində əladır. Abşeronda əhalinin təsərrüfat subyektlərinin elektrik enerjisinə olan tələbatının ödənilməsi, eləcə də digər infrastruktur sahələrinin normal fəaliyyət göstərməsi üçün enerji təchizatına xüsusi diqqət yetirilir. Yeni yarım stansiyaların tikintisi davam etdirilir, işıq xətləri və dirəkləri yenilənir. Bağlar elektrik şəbəkənin xidmət ərazisində olan Göradil bağlar və Göradil kəndi, Fatmay bağlar və Fatmay kəndində hal-hazırda yenidən qurma işləri gedir. 6 kilovoltlu hava veriliş xətləri dəyişdirilir və 0-4 xətlərdə yenidən qurulur və bununla nəticəsində biz əhalini tam əmin edə bilərik ki, bu qış tam fasiləsiz elektrik enerjisi təmin olunacaqdır. Son 2 ildə Novxanı, Məhəmmədi, Fatmayı, Göradil kəndlərində və idarənin xidmət sahəsinə aid ərazilərdə istismar müddəti başa çatan müxtəlif güclü köhnə transformator yeni komplekt transformator məntəqələri ilə əvəzlənib, təmirə ehtiyacı olan transformatorlarda əsaslı təmir işləri aparılır. İstismar müddəti başa çatan sayğaclar yeni elektron tipli sayğaclarla əvəz edilib. Həyata keçirilən tədbirlərin nəticəsidir ki, hazırda rayon sakinləri fasiləsiz elektrik enerjisi ilə tam təmin olunur. Elektrik enerjisi ilə əlaqəli çox böyük dəyişikliklər var. Hal-hazırda bu yeraltı kabellər, ondan sonra bu yolun yenidən qurulması, kanalizasiya sisteminin qurulması çox böyük, yəni bu əhali üçün çox böyük köməkdir. Bağlar enerji təchizatı və satış idarəsinin xidmət ərazisində son dövrlər 7714 ədəd yeni sayğac quraşdırılıb. Asan xidmət tərəfindən qeydə alınan istehlakçılara məxsus kodların açılması, sayğacların quraşdırılması işləri isə davam etdirilir. Ülviyə Ləzova, Rövşən Ağalarov, Nailə Babayeva xəbərlər.